Bu dəfə bizim yanımıza gələn xanımın 19 yaşı var, 1,65 boyu var. Gələn də bizə 87,6 kiloqram idi, 77,2 kiloqrama düşüb. Yəni 10 kilo 400 vermişik 6 həftəyə. Necəsiz? Özümü daha könüllü hiss edirəm, daha yaxşıyam. Ətrafdakılardan da pozitiv fikirlər alıram. Ona görə Çətinlik çəkirdi özü çəki vermək. Hazır deyildi, özü hazır hiss eləmirdi. Yanıma gələndə də tərəddüdləri var idi, yadımdadır. İndi deyirəm ki, yaxşı ki gəlmişəm. Çox sağ olun. Orası elədir də, amma önəmli olan siz özünüz necəsiniz? Özünüzdə o gücü tapırsınızmı davam etməyə? Mental olaraq həm də bədənimdə Əsas mental olaraq biz özümüzü yaxşı hiss edirik və davam etməyə gücümüz var. Sevinirəm. İnşallah hər şey yaxşı olacaq.